Biz bura öz müşahidəsilik missiyamızı həyata keçirmək üçün gəlmişik. Dünən bir neçə məntəqələrdə olduq. Biz birinci dəfə deyil ki, Naxçıvana gəlirik. Naxçıvan həmişə təcrübə olaraq nümunə göstərilir. Biz iki gün qabaq gəlmişik. İki gün qabaq da gördük ki, hər şey hazırdır. Xalqın səs verməklə bağlı maariflənməsi üçün lövhələr yaradılıb, təbliğat işləri gedib. Biz mərkəzi seçki komissiyasında olduq. Onu da qeyd edim ki, bizdə, Rusiyada bu yaxınlarda seçkilər keçirildi. Gördüyümüz bu kabinələr hər yerdə eynidir və standartlara uyğundur. Burada hər şey göz önündədir. Namizədlərin adı və soyadı vurulub. Mən inanıram ki, xalq öz seçimini edəcək və ən yaxşı namizədə səs verəcək.